Kanalımıza hoş gəlmişsiniz. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Xankəndidəki separatçılar arasında qanlı toqquşma gözlənilir. Referans AS xəbər verir ki, artıq Xankəndi Ağdam yolunun açılmasını məqbul baxanların radikallar tərəfindən hədələnməsi başlanıb. Separatçıların keçmiş qondarmaya dövlət naziri, hazırda Qarabağda silahlı dəstələr yaradan Ruben Vardanyan bildirib ki, Qarabağın Azərbaycanın bir hissəsi olduğunu qəbul etməyənləri əvvəl mübarizəyə hazır olanları dəstəkləyirlər. Lakin başqa yol təklif edənləri, Bakı ilə danışıqlar aparmaq haqda düşünənləri qəbul etməyəcək və onlar cəzalandırılacaqlar. Onlar təhlükəli oyunlar oynayır, ümumi mövqeyə zidd olanları cəzalandırmaq lazımdır, o deyib. Bu, Xankəndidə toqquşmanın anonsu hesab edilə bilər. Hazırda Samvel Babayanın timsalında Bakı ilə danışıqların tərəfdarı olanlar var, Vardanyan isə buna qarşı çıxır. Separatçı rejimin daxilində də fikir ayrılıqları var hər iki cəbhənin, həm Babayanın, həm də Vardanyanın silahlı dəstələri mövcuddur. İstisna deyil ki, qarşıdurma silahlı toqquşmalara gətirib çıxaracaq.